Son zamanlar sürücülər ödənilməyən cərməyə görə sürücülük hüquqlarının məhdudlaşdırıldığını bildirirlər. Bir neçə sürücü Avtosfer Azın qaynar xəttinə müraciət edərək sürücülük hüquqlarının xəbərdarlıq edilmədən məhdudlaşdırıldığını qeyd edir. Qeyd edək ki, qanunvericiliyə görə sürücü yazılmış cərmə qərarını 3 ay müddətində ödəmədikdə Dövlət Yol Polisi İdarəsi onun iştirakı olmadan protokol tərtib edir və baxılması üçün işi məhkəməyə göndərir. Məhkəmə isə işi baxılma tarixini təyin etdikdən sonra mütləq şəkildə sürücüyə məhkəmənin keçiriləcəyi vaxtla bağlı rejimi məlumat verməlidir, SMS və ya ünvan bildirişi göndərməklə. Lakin reallıqda məhkəmələr bu barədə sürücülərə məlumat vermir. Bu səbəbdən də nəqliyyat vasitəsini idarə etmə hüququ məhdudlaşdırıldıqda sürücülərin bundan xəbəri olmur. Əgər məhkəmənin keçirildiyi tarixlə bağlı sürücülər xəbərdarlıq edirmirsə, bu barədə aidiyyatı üzrə şikayət edə bilərlər. Bəs sürücü cərməni ödədikdən sonra nəqliyyat vasitəsi idarə etmə hüququnu necə bərpa edə bilər? İnzibati Xətalar Məcəlləsinin 152.5-ci maddəsində qeyd edilib ki, barəsində yol hərəkatı qaydaları əleyhinə olan inzibati xətaya görə inzibati cərmə növündə inzibati tənbih tətbiq etmək haqqında qərarın icra edilməsinə görə nəqliyyat vasitələrini idarə etmək hüquqlarının məhdudlaşdırılmasına dair qərar çıxarılmış şəxs inzibati cərməni və müvafiq olaraq hesablanmış dəbbə pulunu ödədikdə bu qərarı onun qəbul etmiş məhkəmə tərəfindən həmin şəxsin vəsatəti əsasında xitam verilir. Bu o deməkdir ki, sürücü cərməni ödədikdən sonra məhkəməyə yazılı şəkildə müraciət edir və müraciətində cərməni ödədiyinə dair qəbzlər əlavə edərək sürücülük hüququnu bərpa olunmasını tələb edə bilər. Bir neçə gündən sonra məhkəmə işə baxaraq sürücülük hüququnu bərpa edir.